Bakıdan Qubaya istirahətə gedən şagirdlər və onların valideynlərini aparan avtobus yolda yanıb. Hadisə bugün səhər saatlarında Qubada baş verib. Binəqədi rayonunda yerləşən 244 saylı tam orta məktəbin 6-cı sinif şagirdləri valideynləri ilə birgə Qubaya gedərkən avtobusun motorxanasında yanğın başlayıb. Sürücü dərhal avtobusu saxlayaraq sərnişinləri düşürüb. Məlumata görə həmin vaxt oradan keçən Quba rayon icra hakimiyyətinin başçısı şagirdlər üçün başqa avtobus təşkil edib və onları Qubaya aparıb. Şagirdlər və valideynlər hazırda təyinat yerinə çatıblar.